Hamını salamlayıram. Deməli, mənim adım Rüstəmdir. Hilti şirkətinin MIP işləri üzrə çalışan şirkətlərlə çalışıram. Yəni mexanik, elektrik, boru çəkmək, elektrik xəttləri çəkən müştərilərlə çalışıram. Bugün sizə daha doğrusu Professional Baku səhifəsinə demək olar ki, bütün dükanımızı yığıb gətirmişik görsətmək üçün. İstəyərdim keçim bizim əsas inşaatda istifadə olunan avadanlığımıza, yəni bu bütün mərhələlərdə istifadə olunan avadanlıqdır. 3 kiloluq preparatorumuzdur. Burada deməli əsas üstünlüklərdən biri avadanlığın 2 il tam pulsuz servisə daxil olmasıdır. 4 rejimli avadanlıqdır. Burada gördüyünüz kimi svirleniya var, udarnaya svirleniya və molotok şəkli olan, yəni hansısa korrektirovka işlərində istifadə olunan, kanal açmaq üçün filan istifadə olunandır və bu həmin rejimdə istifadə olunan zaman ucduğu fırladıb rahat şəkildə, yəni avadanlığı yox, ucduğu fırladıb rahat şəkildə sizə uyğun pozisiyada saxlamaq üçündür. Bir də bizim toz borumuz var. Bu boru haqqında da məlumat vermək istəyərəm. Bu boru gördüyünüz kimi bura taxılır və ucduq da taxılır avadanlığın üstünə. Oradadırsa zəhmət olmasa onu görsədin. Ucduq da taxılır avadanlığın üstünə deməli. Və deşdiyimiz zaman tozu insan üzərinə, gözünə düşməyə qoymur. Həmçinin bu içində də bunun şotka var burada. Bu şotkada imkan vermir ki, həmin o toz avadanlığın içinə geçsin. Yəni tez-tez sıradan çıxma halları burada əsas toza görə olur, avadanlığın içinə gedir, mandrenin içinə gedir və avadanlığı sıradan çıxarır. Yəni bunu düşünüb və öncəliklə Hilti insanların rahatçılığını və sağlamlığını düşünüb bu addımları atır. Deməli, daha sonra servis haqqında məlumat vermək istəyərdim. Bizim servisimiz əsas üstünlüyü və fərqi başqa şirkətlərdən odur ki, biz qarantiya sözü istifadə eləmirik. Biz ingilis dilində desək, 2 il no cost servisimiz var. Yəni 2 il ərzində tam pulsuz servisimiz var. Yəni bura daxil deyil. 115-li lagonda kiçik avadanlığı olduğu üçün və balaca UD4 drelimiz var. O daxil deyil. Onlar xaric bütün avadanlıqlara 2 il tam pulsuz servisimiz var və bu servisə, yəni avadanlığı düzgün istifadə eləmədiyiz, mandreni qırıldı və yaxud rotoru yandı, avadanlıq çox işlədi, dayanmadan qırıldı. Yəni bu normalda başqa alternativlərdə aparırsınız, deyir ki, bu qarantiyaya daxil deyil filan. Yəni ona görə biz qarantiya sözü istifadə eləmirik, 2 il tam pulsuz servis deyirik buna. İstəyirsiniz keçək obri avadanlıqlara elə birbaşa. Burada gördüyünüz kimi bizim drelimiz var, bir-bir hamısını görsədim. Drelimiz SFC22 drelidir, ən çox satılan, ən çox istifadə olunan drelimizdir, tam 2 il pulsuz servisi var. 15 sürəti var, ayrıca deşmək üçün, belə deyək, tam sürətdə istifadə eləmək üçün svirleniya rejimi var burada. Birinci və ikinci skorosti var, yəni sürəti var daha doğrusu. Və həmçinin orta səviyyədə saxlayanda predoxranitil kimidir və pozisiyanı dəyişə bilərsiniz qabağa və arxaya fırlanması üçün. Hamısı, bütün, yəni bu çantada gördüyümüz avadanlıqlar 22 voltluq batareyalardan çalışır. 2.6 amperdir hal-hazırda mənim əlimdə olan, amma bundan böyüklərimiz də var bizdə. 5.2 olanlar da var, yəni cürbəcürləri var. Burada gördüyünüz kimi batareyanın şarjını görsədir və əsas üstünlüklərdən biri odur ki, bu avadanlıq CPS gördüyünüz yazı, yəni bu onu bildirir ki, avadanlığın akkumulatoru son 1%-ə qədər eyni gücdə çalışır. Yəni, heç bir güc dəyişikliyi olmur. Yəni, normalda başqa avadanlıqlarda, yəqin ki, rast gəlmişsiniz, avadanlığın zərətqası 50%-dən aşağı düşən kimi başlayır zəif işləməyə və yaxud başlayır qırıldamağa, güclə deşir və yaxud nəsə indi hansısa başqa bir iş görürsə. Bunlarda elə bir hala rast gəlmirsiniz bu texnologiyaya görə. Həmçinin obri avadanlıqları da görsətmək istəyərəm sizə.
bizim məsələn 115-li lagon, 125-li zərətqalı lagondamızdır, şarjlı lagondamız. Bu da həmçinin 22 voltluqla çalışır. Yəni bütün şarjlı alətlərimiz hal-hazırda Hilti 22 voltluq lineykaya, yəni o xəttlə gedir, o ilə davam edir. Burada predaxranitildir, gördüyünüz kimi basanda qoymur basılmağa, yəni təhlükəsiz işləmək üçün. Yalnız bunu qaldırdıqdan sonra avadanlıq başlayır çalışmağa. Və həmçinin zaşitnikin üzərində xüsusi korjuq da olur bunun, indi hal-hazırda yoxdur üstündə. Bu da deməli bizim T2 preferatorımızdır. Həmçinin 22 voltluq akkumulyatordan çalışır. Burada 2 dənə rejimimiz var. Əsasən balaca ölçülü deşikləri filan açmaq üçün tavandakı əl yorulmasının çox yüngül avadanlıqdır. Balaca batareya ilə normalda satılır ki, əli yormasın yuxarıda işləyəndə. Amma başqa yerlərdə də istifadə edə bilərsiniz. Çox rahat avadanlıqdır. Yəni bu xoşlaşan çoxsu elə fikirləşir ki, şarjlıdırsa tokla işləyəndən zəifdir. Amma yəni bizim avadanlıqlarda bəzən elə olur ki, hətta şarjlı özünü daha yaxşı görsədir. Yəni burada belə deyək, deyilən sözlər güya ki, zərətqalı tokludan daha zəifdir. O biraz mif xarakterlidir, belə deyək. Xüsusi bütün avadanlıqlarımızın üzərində, yəni preferatorların üzərində yağımız satılır. Mandrenin yəni ucluğun arxasına vurulur normalda, yəni mandrenin birbaşa içinə vurulmur. Ucluğun arxasına vurulur 5-10 gündə bir, həftədə bir dəfə istifadə olunur ki, o da həmçinin avadanlığın ömrünü uzatmaq üçün nəzərdə tutulan bir şeydir. İndi sizə deməli bizim 4.2 kiloqramda olan T30 avadanlığı haqqında danışmaq istəyirəm. Qısaca danışacağım, çox vaxt uzatmamaq üçün. Burada 2 dənə polojeniyamız var. O biri normalda bütün avadanlıqlarda olan kimi qabağa və arxaya fırlatmaq üçün. 4 rejimdir, o birisi preferatorlardakı kimi. Əsas üstünlüklərindən birini izah eləmək istəyərdim. Burada AVR görürsünüz. AVR aktiv vibrasiyaya reduction deməkdir. Yəni bu belə deyək, vibrasiyanı ələ ötürməkdənsə, burada görürsünüz bu dezin kimi bir şey var. Bu qulp elə bil üstündə oynayır. Bilmem burada videoda düşür yoxsa yox. Yəni bu da vibrasiyanı azalmağa səbəbi olur. Yəni çox rahat istifadə olunur, çox uzun ömürlü avadanlıqdır. 2 il tam pulsuz da servisi var. Həmçinin dayanıqlı olaraq istifadə eləməyə də çox rahatdır. Yəni durmadan haradasa nəyisə deşmək lazımdırsa və yaxud korrektirovka işləri görmək lazımdırsa çox praktik və rahat avadanlıqdır. Daha sonra bizim AG115-115-li lagondamızdır. Burada da yəni sadə gördüyünüz kimi ruçkası predaxranitillərində qoymur basılmağa. Bunu basırsınız, yəni qaldırırsınız, daha sonra knopkanı istifadə eləmək olur. 6 ay ərzində əgər avadanlığın hansısa bir defekti olursa və yaxud nasazlığı olursa, yenisi ilə əvəz olunur. Belə də görsədim sizə. Başlığı da buradan gördüyünüz kimi zaşitniki çox rahat şəkildə açılır və bunu sıxaraq bağlayırsınız. Yəni daha sonra da indi buradan biraz sıxmaq lazımdır. Daha sonra da bunu rahat şəkildə, tez bir şəkildə əgər başlığı zaşitnikin pozisiyasını dəyişmək lazımdırsa açıb dəyişib və istifadə edirsiniz bunu. Belə. Deməli, əsas belə deyək də dissertə gəlib çıxdıq. Burada bizim Hilti CX3 avadanlığımızdır. Deməli, bu avadanlıq betona mismar və dəmirə mismar vurmaq üçündür, cüpel mismarları, hansısa bir membranları və bir neçə təyinatda istifadə oluna bilər. Qazla işləyir, burada batareykaya filan ehtiyac yoxdur, qazını indi çıxardıb sizə görsədəcəm, GC42 qazıdır. Bir komplekt mismara yetəcək qədər qaz olur içində, 1200 ədəd bir komplektdə mismar olur və bu qaz ona yetəcək qədərdir. Beləcə salınır deməli bura. Görsədim sizə, buradan sadəcə basırsınız və salam oturur, çıxardanda da bunu basıb çıxardım.
Bunu məsləhət görülür ki, yəni bu qazı hər gün istifadə olunandan sonra, istifadə etdikdən sonra çıxardırsınız ki, burada avadanlığın burasında qaz reduktoru var. O reduktor daimi qaz içində qalanda təzyiqdə qalır, avadanlığın tez belə deyək, sıradan çıxmağına səbəb olur. Ona görə məsləhət görülür ki, daimi istifadə etdikdən sonra günün sonunda qazı içindən çıxardın. Burada deməli qazın təzyiqini görsədən şkalamızdır. Yaşıl rəngdə yanır, bilməm görsənir yoxsa yox. Yəni hal-hazırda doludur, dördü də var. Təqribi belə deyək də 1200 ədədi 4-ə bölsək 300 ədəd belə deyək, atış sayı qaldığını bildirir. Yəni normalda biri azalıbsa o deməkdir ki 900-ə yaxın atışımız qalıb burada. Daha sonra deməli avadanlığın mismar və maqazin haqqında danışım sizə. Burada gördüyümüz kimi bunu çəkirsiniz aşağı, bura keçir, qalır burada. Mismar rahat salmaq üçündür. Götürüb bu şəkildə salırsınız. Mismarın başlığı arxada qalır, ucu bayra baxır. Yəni bu şəkildə salırsınız. Daha sonra, yəni bir neçə ölçüdə də mismarlarımız var. Bunu sadəcə belə dağıtırsınız, buraxırsınız, qeydir oturur yerinə. Bu 90 dərəcədə düzgün tənzimlənməsi üçün də avadanlığın, yəni divarla və yaxud hansısa bir materiala onu söküyürsünüz, yerə, divara, taxtaya, taxtaya deməyim, dəmirə, harasa söküyəndə 90 dərəcəni tam almaq üçün nəzərdə tutulan bir şeydir. Bu avadanlıqla deməli birinci material dəmir vurmaq məsələni istəyiriksə 3 mm qədər olmalıdır. Base material, yəni beton və yaxud ikinci material dəmirdirsə, onun üçün xüsusi mismarlar olur, yəni dəmir üçün olan mismarlar. O da ki, yəni nə qədər qalınlıqda olursa olsun, fərqi yoxdur. Burada deməli bunu sıxırıq. Sıxmasaq atmır, əsas üstünlüklərdən biri odur. Sıxdıq, atışımızı görürük. Yəni avadanlığı sıxmasaq, bu tam olaraq sıxılmasa, bax görürsünüz burada, bu sıxılmasa atmaq ehtimalı yoxdur. Çox təhlükəsiz avadanlıqdır. Amma bir dənə nüansı da, bütün, yəni, yəqin ki, burada videoya baxanlardan bunu istifadə edənlər də olub. Mismarın qaldığı halda olur ki, rast gəlinir ki, qaz bitir. Qaz bitir çünki, baxın, mən bayaqları sizə görsədəndə bir dəfə onu sıxıb bıraxdım. Baxın, indi bir dəfə də sıxıram, bir dənə də mismarın qazını artıq istifadə eləmiş oluram. Yaxından olsanız, burada qazın buradan necə çıxdığını hiss eləyərsiniz. Yəni, boş bir var atış olunsun, bir də var ki, mən bunu sıxıram və bıraxanda reduktora qaz da olur. İndi bıraxıram, bax buradan qazı niyə gəlir? Çünki qazı bıraxır bayra reduktor, istifadə etmir. Yəni, bu o deməkdir ki, hal-hazırda mən 3 dənə mismarın, 3 dənə atışın qazını artıq istifadə eləmişəm. Ona görə burada diqqət yetirməklərini tövsiyə eləyərəm ki, hamı bunu istifadə eləyəndə, əgər sıxırıqsa, atırıq. Vəssalam, bu yəni burada tam montaj olundu. Burada PM40 avadanlığımızdır, bizim lazerimizdir. Bu lazer haqqında da danışmaq istəyərdim. Aşağısı gördüyünüz kimi fırlanır, yəni rahat şəkildə fırlada bilirsiniz. Ştativin üzərində də istifadə oluna bilər, ayrıca olur bizdə o. Yandırırıq, deməli, burada yandırım. Yaşıl xətti açıq alanda, yəni açıq işıq düşən yerlərdə filan istifadə olunması üçün nəzərdə tutulan lazerdir. Əsas üstünlüklərindən biri odur ki, uzaq məsafədə başqa lazerlərdən fərqli olaraq, siz belə deyək də, lazerin ölçüsü, divara düşən o xətti daha böyük görsənir başqa alternativlərdə. Bunlarda nazikliyi saxlanılır. Bu da o deməkdir ki, siz daha dəqiq olaraq urvini verə bilərsiniz, daha dəqiq nöqtəni seçə biləcəksiniz. Bu ilə CX ilə niyə bir yerdə göstərirəm? Çox rahat istifadə olunur bir yerdə. Alçıpanın profillərini buna uyğun qoyursunuz divara incə işlərdə istifadə eləmək üçün. Daha sonra CX mismar vuranı ilə onu montaj eləyirsiniz alçıpan profillərini. Deməli DX5 avadanlığı bizim CX3 avadanlığı ilə, yəni bayaq göstərdiyim cüpil vurandan eyni funksiyanı yerinə yetirir. Sadəcə daha möhkəm, daha sərt materiallar üzərində istifadə oluna bilər. Yəni burada
dəmirlərdən əsas söhbət gedir. Yəni qalın dəmirə, polada filan istifadə olunduğu zaman DX5 məsləhət görür istifadə eləməyə. Xüsusi barıtlarla çalışır. Bunun bir neçə növü var bizdə. Həm qırmızı, həm burada gördüyünüz kimi sarı barıtdır. Mismarların da həmçinin qırmızı ilə sarı barıtın fərqi nədir? Fərqi yalnız bunun gücündədir, yəni vurma gücündə. Qırmızı əlbəttə ki, rənginə görə bildiyimiz kimi daha sərt yerlərdə istifadə olunur. Sarı həmçinin daha yüngül istifadə olunan yerlərdə tətbiq olunur. Burada mismarları da fərqlidir, ölçüləri gördüyünüz kimi. Bu ölçülərdə mismarlarımız var, biraz daha uzun olanı var. 72-yə qədər, bax görürsünüz, MX72 yazılıb burada mağazinin üzərində. 72-yə qədər mismar montaj eləyə bilərsiniz. Bu o deməkdir ki, siz bu ilə 5-lik reykanı, apalopka məsələn, quranda və yaxud nədəsə, betona tikə bilirsiniz 5-lik reykanı. Yəni burada artıq çəkizlə vurmağa falan ehtiyac yoxdur. Bir dəfə montaj olunur və möhkəm montaj olunur. Mismarların üzərində bizdə burada xəttlər var. Bunları bilmirəm kamera görsə də bilər yoxsa yox. Bu xəttlər bizdə qaynaq effekti yaradır. Bu nə deməkdir? Yəni bunu vuranda dəmirə bu özünə yer eləyir və oradan geri çıxmağa imkan vermir. Yəni dəmirdən geri çıxmağa qoymur. Həmçinin ucu dəmirə oturduğu zaman burası kütləşir və dəmirdə elə bil ki, düşünün, deşik açılıb və axırında belə bir yumru bir şey əmələ gəlib. Bu da o deməkdir ki, orada qaynaq effekti yaradır. Yəni oradan çıxmağa buna imkan vermir. Hər bir ölçüyə görə əlbəttə ki, bunun yük saxlama dəyəri fərqlidir. Yəni biz hilt olaraq yəni yük dəyərlərinə sertifikatına qədər veririk bunların. Yəni bir mismarın vurduğu yükə görə. Burada qısaca avadanlıq haqqında danışım sizə. Avadanlığın sürətləri var bizdə. 4 sürətdir. Burada 3,5 da var, 3 də var, 2,5 və belə azalmağa doğru gedir. 1-ə qədər düşə bilərsiniz. Yəni bunu basırıq, gücünü təmizləyirik. Bu da həmçinin təhlükəsiz avadanlıqdır. Betona yalnız sıxıldığı da halda istifadə oluna bilər. Əks halda yəni istifadə olunmur bu. Burada da maqazin açılır, mismar yığılır içinə, bağlanır və istifadə olunur. Barıtı qoyursuz üzərinə bu tərzdə. Burası deməli yuxarı, basırıq axıra qədər. Buradan artıq oyuna getmir. Burada da görürsünüz, çıxır. Hər atış zamanı özü avtomatik olaraq onu dəyişir, lazım olan barıt qoyulur və burada prizariyatqaya falan ehtiyac yoxdur. Yalnız barıt bitdiyində və mismar bitdiyində əlavə mismar bağlıdır. Barıt əlavə eləyib, iş bizə davam edirsiniz. Yəni, vaxt itirmirsiniz hər dəfə bunu perizariyyatqa eləmək filan, yəni onlara ehtiyac yoxdur. Belə. Baxın, bu mismarlar 72-lik mismarlardır, həmin dediyim o taxtaya vurmaq üçün. Bunun sadəsi də olur, bax, burada 3 dənə xətt görürsünüz. 3 xətsiz olanları da olur. Xətt nə üçündür? Mismarı vurursunuz taxtaya, daha sonra taxtanı oradan sındırmadan, yəni paralamadan taxtanı çıxartmaq istəyirsiniz. Yüngülcə taxtaya vurursunuz, bax buradan qırılır mismar, çıxır. Bəzən olur ki, istəmirsiniz tutaq ki, taxtanı çıxartmaq oradan, bilirsiniz ki, burada ömürlük qalacaq. Onu həmin o dediyim xətsiz mismardan da istifadə edə bilərsiniz. 72-lik mismarı qoyuruq bura. Bağlayırıq və salam, vururuq. İkidən də hazır. İstəsəniz onu biraz artırmaq da olar. Orada gördünüz ki, axıra qədər getmədi. Yəni bunu özünüz belə deyək də tənzimləyə bilərsiniz. Elə adam var istəyir ki, biraz qalsın. Elə var istəyir ki, axıra qədər getsin. Yoxlayaq, üçdə görək necə olacaq. Yanından vuracağım ki, sonra çıxardanda rahat olsun. Görürsünüz, biraz daha dərinə getdi. Yəni bu tam taxtanı bərkidir ora. İki yerdən vursaq daha rahat bərkiyəcək.